Salam hörmətli izləyicilər, axşamınız xeyirli olsun. Yanvar ayının 30'unda Ordubatı rayonunun TV kəndində hava xoş oldu. Hava bulutludur, ancaq qar əriyir. Elə bulutlu havada hava isti olar. Atmosferi soymağa qoymur bulut təbəqəsi. Elə ki bulut çəkildi, cinayaz oldu. Onda şaxtanın üzün görmə. Atlar məni görüb də əvikiblər. Çöl atlarına oxşuyur. Heç birinin üstündə feyin, zir, cibel yoxdur. Güle. İki dayısadır, iki əki atdı. Tövləni yemləmişik. İnəklərin heç birinin çaya suyu açmadığımıza görə tövlə şəraitində su veririk. Yemin də atdıq, yesinlər. Atlar kimin ola bilər? O təmələdə faiq at saxlayar. Elnurun olar açıb buraxmaz. Günün batmağına az bir vaxt qalır. Üfüqdə bir qarış hündürlükdədir. Artıq günüzlər uzanır, gecələr qıslanır. Yaz gəlir. Qış gedir, gəlir yaz, nə qəm. Əlimdədir hələ qələm. Əlimdədir hələ telefon. Sabah TV kəndində tədbir var. Saat 11:30-da Narzan bulağı yaxınlığında Şəhidlər xiyabanında 1-ci Qarabağ savaşçısı şəhidi Bədrəddin Quliyevin anım günüdür. Bilməyənlərin xəbəri olsun, hamı orada olsun. Ondan sonra şəhidin ocağında qardaşı kim ziyarət eləsə çay süfrəsi açacaq. Şəhidin ruhunu şad eləyəcək. Şövünün kaykası da durub tövlənin qabağında. Gözləyir nə var, ot gətirəcəklər yesin. Başqa bir canlıya rast gəlmirəm. Dili olan bir canlı olsun ki, söhbət eləyək 5-10 dəqiqə.
Söhbət eləyəcək bir personaj yox. Mən də yerim tövləyə. Buzovlarla keyf əhval eləyək. Tövlənin yaraşıqları buzovlarımız. Balım artıq ot yiyir. Ağzına ki ot aldı. Südünü azaldacaq. Sakın elə bir iş gör. Kıvırcıq tühlü də hələ tam adını almıyor. Meteordu, kometdi. Nədir adın? 10 gün bir-birindən gec doğulublar. Ancaq ikinci buzovumuz 10 günlük buzovumuz boyda var. Yana yatıblar dünyadan xəbərsiz yanlarında. Beyin dolu 2 kisə soyuqdan saxlayır. Gündə 2 öynə süd əmirlər. 40 günlüyündə tam otuxur buzov. O vaxtdan başlayıb ot kəpə vermək olar. Ağzına doğulanda bir çimlik toz atmaq da lazımdır. Qurd eləməsin, onu eləməmişik. Bir də indi vitaminlərlə zəngin bir şey olur. Axırın yağına mismarlayırsan, ondan yağlayır. Həm vitaminlə zənginləşir bədəni. Minerallarla həm də qurdu olmuş. Pişik. İnəyi ki başına bıraxdın, otu tökəcək. Bir qismini yerdən yeyir. Qalanını tapdalayacaq. Bunları ota atım axır. Soxuca çıxartmaz. Maşallah Meşa Allahıdır. Otu tez yeyiblər. Daş duz gətirib qoymaq lazımdır axıra ki, danalar, inəklər yalasın. Yeni doğmuş inəyə duz vermək olmaz, südün çəkər. Ancaq danalara vacibdir. Duz da tapa bilmirik ki, Duz dağı Naxçıvanda biz duz tapamırıq. Yoxdur. Bir araba feyməni gözləyir yaparım. Əmlərim həyətimizə. Doğulanda elə bir-birinə oxşuyorduk. Meteorun rəngi fərqlidir. Meteor, komet. Xalasına oxşayacaq. Xalasının rəngindədir tüylərin rəngi. Bu da öz xalasına oxşayır. Hələ öz xalasına oxşasın. Sağ olun, hörmətli izləyicilər. Növbəti videolarda görüşək.